Narınc Psixologiya Mərkəzinin Salyan filialının baş mütəxəssisi olan pediatr, ailə məsləhətçisi, uşaq inkişaf mütəxəssisi Aytəkin xanım Əbilova. Hər birinizi salamlayıram, xoş gördük deyirəm. Siz təsəvvür edirsinizmi? O küçədə gedir və mən qorxuram deyir. Bu adamlar nələr ediblər? Bu insanların gözünü necə qorxuzublar? Qorxuladı ki, dedi ki, açıqlasan deyir, başımı kəsərəm. Kəsərəm. Dili deyilən bir şey var. Aha. Birinci müsahibənin, ikinci müsahibəni biz müqayisə etsək, birinci müsahibədə Əminə xanım yalan danışdığını istər-istəməz mimikaları ilə bildirir. Aha. Gözlərini qaçırması, yəni gülüş mimikası belə. Amma ikinci müsahibəsində çox özünə güvənli, yəni düz dediyi üçün sözləri, cümlələri və əminliklə deyir. Yəni burada artıq müşahidə eləsək biz... Fərq bilinir. Fərq bilinir.